Yuxuda un görmək birdən çox məna daşıyır. Un görməyin ümumiyyətlə sərvətlə yozulduğunu söyləmək mütləq olacaq. Bir xəyalda un görmək, halal ruzi və mal deməkdir. Yuxuda un görən xəyalpərəst yaşayacaq. Bir xəyalda tam kisələri görmək, səy göstərmədən var olmağın mənasını verir. Yuxuda un içində olmaq, istədiyiniz şeylərin yerinə yetirilməsi kimi yozulur. Xəyalında un görən xəyalpərəst çox xoşbəxt bir həyat yaşayacaq. Bir xəyalda onun başqa bir mənası, yaxşı pul, sərvət, bolluq və bolluq. Yuxuda un görmək halal ruzi mal və mülk olaraq şərh olunur. Yuxusunda un görən bir yuxu sahibinin qazandığı bütün pul halaldır. Halal yollar sayəsində varlı olacaq xəyalpərəst rahat bir həyat sürəcək. Bəzi yuxu tərcüməçiləri yuxuda unun görünməsinə olduğu kimi şərh etdi. Onunla hazırlanan çörək üzündən unu yuxuda görmək bolluq rəmzi olaraq ifadə edilir. Bu şərhlərə əlavə olaraq yuxu tərcüməçiləri bu yuxunu deyirlər. Bunu da xoşbəxtlik adlandırdı. Xəyalında un görən xəyalpərəst xoşbəxt bir həyat yaşayacaq. Yuxuda un almaq bu yuxu görənin bərəkətli günlərinin olacağını və eyni zamanda fərdin davamlı işi ilə ruzinin artacağını göstərir. Bunun xaricində yuxu sahibinin materialını çox uyğun bir şəkildə xərcləyəcəyini göstərir. Sevdikləri ilə yaşayacaq xəyalpərəst həmişə yaxşı bir zövq alacaq. Ancaq xəyal quran insanın həmişə inandığı yola gedəcəyini göstərən bu xəyalın mənası çox müsbətdir. İslam qaydalarına uyğun yaşayacaq xəyalpərəst heç bir həqiqəti qəbul etmədən qazanc əldə edəcək. Yuxuda un kisəsi almaq zəhmət və səy olmadan varlı olmaq kimi şərh olunur. Xəyalpərəst xəyalında bir kisə un alırsa zəngin bir insana çevriləcək. Yuxuda un ələmək yuxu sahibinin haqlı bir şəxs olduğuna bir işarədir. Doğru ilə yalanı ayıran xəyalpərəst günahlarından qurtulmaq üçün tövbə etməlidir. Xəyalda un süzülməsi bəzi xəyal alimlərinə görə mənfi yozulur.